Son dövrlər Azərbaycanda gömrük daxil olmaları dövlət büdcəsinin qeyri-neft gəlirlərinin 35%-nə bərabər olub. Yəni, xarici ticarətin artması büdcəyə gömrük daxil olmalarının da artmasını şərtləndirib. Təbii ki, bu artımda gömrük sahəsində həyata keçirilən yeniliklərin də rolu var. Qarşıya qoyulan hədəflər isə daha böyükdür. Mövzunu studiyamızın qonağı Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin sədrinin mavini Natiq Şirinov davam etdirəcək. Natiq müəllim, xoş gəlmisiniz. Salamlayıram sizi. Xoşunuz olsun. Natiq müəllim, dövlət büdcəsinin formalaşmasında mühüm rolu olan qurumlardan biri də Dövlət Gömrük Komitəsidir. Bu xüsusdə belə bir sualla müraciət etmək istəyərdim. Dövlət qurumları kimi gömrük orqanlarının üçün müəyyənləşdirən proqnozların icrası ilə bağlı ilk olaraq gəlin məlumat verin. Çox sağ olun sualınıza görə, təşəkkür edirəm. Zahir ilin 10 ayının yekunlarına görə Dövlət Gömrük Komitəsi tərəfindən proqnozlar 108% həcmində icra olunmuşdur. Eyni zamanda ötən ilin müvafiq dövrünə nisbətən 590 milyon manata yaxın artıq vəsaitin dövlət büdcəsinə mədaxili təmin edilmişdir. Qeyd edim ki, daxilmaların eyni zamanda makro göstəricilərə nisbət keyfiyyət göstəriciləri də hər zaman bizim diqqətimizdə olur. Və qeyd edim ki, 10 ayın göstəricilərinə görə gömrük daxilmaların qeyri-neft ödəyimdə xüsusi 8.4% təşkil etmişdir. Əgər biz 2013-cü ildən, yəni təxminən 10 il əvvəlindən müqayisə eləsək, burada 2 dəfə artım baş verir. Yəni 2013-cü ildə əgər 4.2% təşkil edirsə, artıq bu 8.4%-dir. Həmçinin qeyd etdiyiniz kimi, daxilmaların dövlət büdcəsinin qeyri-neft gəlirlərində xüsusi çəkisi cari ilin 10 ay ərzində 35.5% təşkil etmişdir və yenə əgər biz 10 il əvvələ 2013-cü ilə qayıtsaq, bu 26.5% təşkil edir. Yəni ötən 10 il ərzində daxilmalarda 9% bənd yaxşılaşma baş vermişdir. Natiq müəllim, gömrük komitəsi tərəfindən bir sıra layihələr həyata keçirilir. Biz söhbətimiz əsnasında bu layihələrə toxunacağıq. Mən ilk olaraq istəyərdim gömrüyün inkişafı modeli barədə danışaq. Ümumiyyətlə, bu model nələri özündə ehtiva edir və gömrük işinin səmərəliliyinin artırılmasında bu modelin nə kimi rolu var? Gömrük inkişaf modeli biz qısa formada desək, vətəndaşlar və biznes subyektləri üçün şəffaf, asan, əl çatan bir faydalı gömrük həllərinin yetərli qədər konsepsiya çərçivəsində onlara təqdim edilməsindən ibarətdir. Yəni ki, gömrük modeli əslində bir gömrük işinin konsepsiyasıdır və təbii ki, bu konsepsiyanın ana xəttini daim gömrük inzibatçılığının təkmilləşdirilməsi və rəqəmsal həllər təşkil edir. Təsadüfi deyildir ki, son bizim noyabr ayının 20-sində keçdiyimiz gömrük biznes forumunda da məhz biz vətəndaşlara və biznes subyektlərə ən son komitə tərəfindən həyata keçirilmiş rəqəmsal həllər təqdim olunmuşdur. Bəli, Natiq müəllim, siz foruma toxundunuz. Mən də forumla müzakirə edilən, forumda səsləndirilən bir sıra layihələrdən danışmaq istəyərdim. Bunlardan biri də ARAS layihəsidir. Ümumiyyətlə, bu layihənin xarici ticarətin fəaliyyətinə, sərhəd keçmə və rəsmiləşdirmə proseslərinin daha da asanlaşdırılmasına nə kimi rolu olacaq asanlaşdırılmasında? Bəli, ARAS qısa bir abbreviaturadır. Bunun əslində açıqlaması süni intellekt əsaslı maşın öyrənmə alqoritmlərinə söykənən avtomatlaşmış risk analiz sistemidir. Və bu sistem çox qısa bir müddətdə Dövlət Gömrük Komitəsinin əməkdaşları tərəfindən yaradıldı. Qeyd edim ki, bu ARAS-ın yaradılmasında hər hansı bir yerli və ya xarici ekspert dəvət olunmadı, hər hansı bir maliyyə resursu xərclənmədi. Sırf qeyd etdiyim kimi komitənin gənc, bilikli, riyazi təfəkkürlü mütəxəssislərinin birgə səyi əsasında ərsəyə gətirildi. Təbii ki, tamaşaçılarda sual yaranır ki, bəs süni intellekt əsaslı dedikdə burada nə başa düşülür? Qeyd edim ki, son dövrlər trendlər kompüter proqramlarının hazırlanmasında dəyişilmişdir. Əgər əvvəllər kompüter proqramları, təhlil proqramları hazırlanarkən ilkin verilənlər və qaydalar kompüter proqramlarının yaddaşına yerləşdirilirdisə və nəticələr hasil olurdusa, artıq son trendlərdə ilkin verilənlərlə nəticələr üzləşdirilir və bunun əsasında kompüter proqramları özləri qaydalar müəyyən edir. Təbii ki, süni intellektin əsasının bu formada formalaşmasının üstünlükləri vardır. Yəni, ötən dövr artdıqca, verilənlər bazası çoxaldıqca, süni intellekt əsaslı proqnoz vermə qabiliyyəti dəfələrlə yüksəlmiş olur. Məhz süni intellekt əsaslı arasında əhəmiyyəti bundan ibarətdir. Qeyd edim ki, arasının hazırlanmasında eyni zamanda biz dövlət vergi xidməti ilə də kifayət qədər böyük çeşiddə məlumatların inteqrasiyasını həyata keçirdik və fürsətdən istifadə edərək dövlət vergi xidmətinin aidiyyəti əməkdaşlarına, həmkarlarımıza bu təşəkkürümüzü bildirmək istərdik. Qeyd edim ki, süni intellekt əsaslı ARAS özü 3 moduldan ibarətdir və bunun mərkəzi modulunu xarici ticarət iştirakçısının portreti təşkil edir. Xarici ticarətçilərin portreti dedikdə biz nə başa düşürük? Burada gömrük və vergi qanunvericiliyi baxımından sahibkarın nə dərəcədə qanunvericiliyə düzgün əməl etməsidir və xarici ticarət iştirakçısının portreti özü 3 hissədən ibarətdir. Burada uçot göstəriciləri, iqtisadi göstəricilər və risk göstəriciləri öz əksini tapır. Xarici ticarət iştirakçısı alt modulu eyni zamanda sərhəd risk modulu və gömrük bəyanatının rəsmiləşdirilməsi moduluna xidmət edir. Sərhəd modulu dedikdə biz ölkə daxil olan deyək ki, yük avtonəqliyyat vasitələrinin, onların sürücülərinin, daşıyıcıların,
və kimlərin malı gəlir, deyək ki, hansı xarici ticarət iştirakçısı malı gəlirsə, onların qiymətləndirilməsi həyata keçirilir. Gömrük rəsmiləşmə modulunda isə adından göründüyü kimi xarici ticarət iştirakçısının və ya gömrük brokerlərinin, səlahiyyətli şəxslərin təqdim etdiyi gömrük bəyannamələrinin nə dərəcədə doğru dürüst təqdim olunması Aras tərəfindən süni intellekt əsaslı qiymətləndirilməsi həyata keçirilir. Və bu qeyd etdiyim 3 alt komponent ümumilikdə Aras'ın bütün mahiyyətini təşkil edir. Qeyd edim ki, 1 yanvar 2024-cü ildən artıq biz Aras'ın tətbiqinə başlayacağıq və biz gömrük biznes forumunda da biznes subyektlərinə bildirdiyimiz kimi Aras öz-özlüyündə həm bir çağırış, həm bir vəddir. Çağırışdır o mənada ki, əgər gömrük və vergi qanunvericiliyinə doğru dürüst əməl edilirsə, biz tərəfdən də vəd verilir ki, malların sürətli rəsmiləşdirilməsi, xarici ticarət iştirakçısının sərəncamına verilməsi tərəfimizdən həyata keçiriləcəkdir. Natiq müəllim, dünyada baş verən siyasi iqtisadi proseslər və orta dəhlizin əhəmiyyəti, təbii ki, Azərbaycan da bu dəhlizdə açar rolunu oynayır. Mən istəyərdim Transxəzər Gömrük Tranzit Portalı layihəsi barəsində danışaq. Ümumiyyətlə, bu layihənin orta dəhlizin cəlbediciliyini artırmasında nə kimi əhəmiyyəti olacaq? Çox sağ olun sualınıza görə. Transxəzər Gömrük Tranzit Portalı, obrazlı desək, Şərqlə Qərbin Xəzər dənizi üzərindən bir rəqəmsal qovşağı mexanizmidir. Cari il mart ayının 14-15-də Bakı şəhərində 6 dövlətin gömrük administrasiyasının rəhbərlərinin iştirakı ilə bir tədbir keçirildi və bu tədbirdə 6 tərəfli bir protokol imzalandı. Həmin protokolun mahiyyəti ondan ibarət idi ki, orta dəhliz boyu yerləşən ölkələrin, deyək ki, şərqdən qərbə gedəndə multimodal daşımlar da daxil olmaqla, yəni həm burada quru daşımaları, həm dəniz daşımalarının özündə ehtiva edir, çox sürətli qaydada məlumatların emalı. Nümunə üzərindən deyək ki, Özbəkistandan mallar yola salınır, Azərbaycan üzərindən keçərək qərbə istiqamətlənir. Bu halda Özbəkistanın gömrük administrasiyası həmin elektron formada olan tranzit bəyannaməsini sistemə daxil edir. Artıq Azərbaycanın gömrük administrasiyasındakı əməkdaşlar həmin bəyannaməni görüb, öncədən risk əsaslı onun təhlilini həyata keçirə bilirlər. Və beləliklə də artıq mal ölkəyə çatdıqda, idxal olunduqda, ölkə üzərindən ixracı da həmin qayda sürətli həyata keçirilmiş olur. Ümumiyyətlə qeyd etmək lazımdır ki, Azərbaycanın unikal coğrafi mövqeyi, yəni Şərqlə Qərbin, o cümlədən şimalla cənub qapların mərkəzində yerləşməsi, Azərbaycanın tranzit potensialının artılması birbaşa bizim iqtisadi potensiala xidmətdir, iqtisadi qüdrətə xidmətidir. Və bu kontekstdə iki məsələnin həlli çox vacibdir. Bunlardan biri ölkənin tranzit potensialının, idxal ixracının sürətləndirilməsi üçün dövlət sərhədindən buraxılış məntəqələrinin buraxılış qabiliyyətinin artılmasıdır. Və təsadüfi deyildir ki, 23 noyabrda cənab prezidentin imzaladığı sərəncamla 2024-2026-cı illəri əhatə edilən fəaliyyət planı təsdiqləndi ki, həmin fəaliyyət planı da Azərbaycan üzərindən keçən beynəlxalq dəhlizlərin tranzit potensialının artmasına xidmətdir. Həmin fəaliyyət proqramında da dövlət sərhədindən yeni buraxılış məntəqələrinin tikintisi, gömrük terminallarının inşası, ticarətin asanlaşması mərkəzlərinin inşası və mövcud infrastrukturun özünün də təkmilləşməsi nəzərdə tutulur. İkinci əsas fundamental məsələlərdən biri, qeyd etdiyim kimi, rəqəmsal həllərə sökəməlidir. Yəni, infrastrukturun yenilənməsi və rəqəmsal həllər Azərbaycan üzərindən həm istər şərq-qərb istiqamətində, istər şimal-cənub və əks istiqamətlərdə ölkənin tranzit potensialının sürətlənməsinə birbaşa xidmət edəcəkdir. Natiq müəllim, növbəti sualım səlahiyyətli iqtisadi operatorlarla bağlıdır. Ümumiyyətlə, bu layihə beynəlxalq ticarətin sadələşdirilməsində nə kimi əhəmiyyətə malikdir? Səlahiyyətli iqtisadi operator, buna biz qısa formada CEO deyirik. Ümumdünya Gömrük Təşkilatının norma və standartlarına cavab verən elə biznes subyektləridir ki, onlar bir sıra üstünlüklərə malik olurlar. Bu üstünlükləri qısaca qeyd etsək, səlahiyyətli iqtisadi operator status almış biznes subyektləri sürətli gömrük rəsmiləşməsinə, minimum gömrük yoxlamalarına, ticarət zənciri boyunca sürətli maneəsiz hərəkətə, 7 gün 24 saat formatında kommunikasiya dəstəyinə malik bilən şəxslərdir. Biz təbii ki, onda sual olur ki, hansı biznes subyektləri səlahiyyətli iqtisadi operator statusu ala bilərlər? Burada ixalatçılar, ixracatçılar, daşıyıcılar, ambar sahibləri və gömrük brokerləri belə bir statusu ala bilərlər. Qeyd edim ki, 1 dekabr tarixindən, artıq bir neçə gündən sonra bizim sahibkarlar Dövlət Gömrük Komitəsinə müraciət edib, səlahiyyətli iqtisadi operator statusunu almaqla bağlı ərizə ilə və müvafiq sənədləri təqdim edə bilərlər. Artıq bizim rəsmi internet səhifəmizdə, resurslarımızda səlahiyyətli iqtisadi operator ola biləcək şəxsin özünü qiymətləndirmə metodikası da yerləşdirilmişdir, belə bir təlimat yerləşdirilmişdir və hər bir sahibkara biz dəvət edirik ki, komitəyə müraciət etməmişdən əvvəl özlərinin qiymətləndirilməsini aparsınlar. Əgər müvafiq meyarlara cavab verirlərsə, bu halda səlahiyyətli iqtisadi operator kimi tam hüquqla müraciət edə
edə bilərlər. Və son olaraq vətəndaş məmnuniyyəti və gömrük xidmətlərinin əlçatanlığının təmin edilməsi, son vaxtlar tətbiq edilən, yeni tətbiq edilməyə başlanılan Smart Port layihəsi bu işə nə kimi töhfəsini verəcək? Bəli, təbii ki, biz vətəndaşlarımızla yaddan çıxartmadıq və onlar üçün də bir yeni rəqəmsal həlləri ərsəyə gətirdik. Bu Smart Port dediyiniz həll, rəqəmsal həll, Smart Customs mobil tətbiqinin tərkibində yaradılmış yeni bir mobil xidmətdir. Bu bir növ elektron gömrük bələdçisi rolunu oynayır və tez-tez vətəndaşlar tərəfindən verilən sualların rəqəmsal məntiqə əsaslanaraq cavablandırılmasıdır. Yəni məntiqi alqoritmlər əsasında cavablandırılmasıdır. Smart Customs ümumiyyətlə bizim ölkəmizdə çox populyardır. Bizim il ərzində 500 mindən çox vətəndaşımız Smart Customs mobil tətbiqindən istifadə edirlər və cari ilin 10 ay ərzində Smart Customs üzərindən 10 milyondan çox elektron qaydada sadələşmiş gömrük bəyannamələri təqdim olunmuşdur. Smart Bot isə artıq xaricdən elektron ticarət qaydasında, poçtlaşmalar qaydasında sifariş edilib alınan mallar üzrə vətəndaşlar artıq malların miqdarını və məbləğini daxil etməklə artıq elektron gömrük bələdçisi onlara cavablandıracaq ki, bu mallar üçün hər hansı bir qadağa var, yoxsa yox, bu mallar üzrə hansı gömrük büdcə ödənişləri yaranır. Qısaca olaraq bunun mahiyyəti Smart Customs-ın təkmilləşdirilməsi ilə bağlıdır. Təşəkkür edirik, Natiq müəllim. Çox sağ olun, vaxt ayırdınız, studiyamıza gəldiniz və suallarımızı cavablandırdınız. Çox sağ olun.